realin oksidləşdirici və redüksiya edici maddələrin oksidləşmə-redüksiya reaksiyasında necə müəyyənləşdiriləcəyinə baxaq. Burada natrium metali və xlor qazından natrium xlorid əmələ gətiririk. Oksidləşdirici və redüksiya edici maddələri təyin etməzdən əvvəl oksidləşmə dərəcələrini təyin etməliyik. Gəlin natriumla başlayaq. Beləliklə natrium atomları elementar formadadır. Elə buna görə də oksidləşmə dərəcəsi 0-a bərabərdir. Buradakı hər bir xlor atomu da elementar formada bir atomdur və buna görə də hər bir xlor atomunun oksidləşmə dərəcəsi 0-a bərabərdir. İndi isə reaksiyanın sağ tərəfinə baxaq. Natriumun yükü müsbət 1-ə bərabərdir. Monatomik ionlar üçün oksidləşmə dərəcəsi elə ionun yükünə bərabərdir. Natriumun yükü müsbət 1 olduğundan oksidləşmə dərəcəsi də elə birdir. Yəni müsbət 1. Digərlərindən fərqləndirmək üçün oksidləşmə dərəcəsini dərəyə alacağıq. Xlor anionunun yükü isə -1-ə bərabərdir. Buna görə oksidləşmə dərəcəsi də -1-ə bərabər olacaq. Gəlin bu oksidləşmə-reduksiya reaksiyasında nə baş verdiyinə baxaq. Natrium 0 oksidləşmə dərəcəsindən müsbət 1 oksidləşmə dərəcəsinə keçdi. Oksidləşmə dərəcəsi artdı. Natriumun oksidləşmə dərəcəsi 0-dan 1-ə yüksəldi. Buna görə də natrium oksidləşir. Xlora baxaq. Xlor 0 oksidləşmə dərəcəsindən -1 oksidləşmə dərəcəsinə keçir. Oksidləşmə dərəcəsinin azaldığını görürük. Buna görə də xlor reduksiya olunur. Yəni burada hər bir xlor atomu reduksiya olunur. Oksidləşdirici və reduksiya edici maddələri təyin etməzdən əvvəl bütün valent elektronları göstərmədən bu barədə bir daha danışaq. Gəlin bu formulada oksidləşmə dərəcələrini təyin edək. Oksidləşmə dərəcələrini təyin etməyin 2 yolu var. Gəlin natriumun oksidləşmə dərəcəsini təyin edək. Deməli, elektronlarımızı nöqtə kimi göstərək. Oksidləşmə dərəcəsini atomun normal halda olan valent elektronlarının sayından buradakı elektronların sayını çıxaraq təyin edə bilərik. Natrium 1-ci qrup elementi olduğuna görə onun normalda 1 valent elektronu olur. Buradan da bunu görə bilərik. Hər bir natriumun bir valent elektronu var. Beləliklə, burada birdən bir çıxdıqda sıfır valent elektronu olduğunu görürük. Elə yuxarıdakı ilə eynidir. Deməli, natrium oksidləşmə dərəcəsi 0-a bərabərdir. Diqqət yetirin ki, burada 2 natrium atomu çəkmişəm. Buradakı balanslaşmış tənlikdə də bu 2 natrium öz əksini tapıb. Gəlin xlor molekulundakı hər bir xlor atomuna oksidləşmə dərəcəsi təyin edək. Bu iki xlor atomu arasında rabitə mövcuddur. Biz bilirik ki, bu rabitə 2 elektrondan ibarətdir. Normalda oksidləşmə dərəcəsini təyin etdikdə, bu elektronları daha elektromənfi elementə veririk. Bu halda isə hər ikisi xlorddur. Buna görə də heç bir fərqi yoxdur. Beləliklə, bir elektronu bir atoma, digər elektronu isə digər atoma veririk. Oksidləşmə dərəcəsini təyin edərkən, xlor atomunun normal halda 7 valent elektrona sahib olduğunu bilirik. Buradakı xlor atomunun da ətrafında 7 elektron var. Beləliklə 7-7 bizə oksidləşmə dərəcəsinin 0-a bərabər olduğunu deyir. Xlorun oksidləşmə dərəcəsinin 0-a bərabər olduğunu yuxarıda da görmüşdük. Bu xlor atomunun da oksidləşmə dərəcəsi eyni olacaq. Bunun da oksidləşmə dərəcəsi 0-a bərabərdir. Çox vaxt bu elektronları görməyimizə kömək edir. İndi isə reaksiyanın sağ tərəfinə baxaq. Burada 2 natrium xloridimiz var. Gəlin buradakı elektronlara baxaq. Natrium atomunda bənövşəyi rəngli elektron bu xlordan birinə əlavə olunur. Bu natriumdakı elektron isə digər xlorun üzərinə əlavə olunur. Buna görə də natriumdakı valent elektronunu itirir. Hər bir natrium atomu valent elektronunu itirərək kation əmələ gətirir. Və oksidləşmə vəziyyətini hesabladıqda burada da eyni şeyi edirik. Natriumun normalda bir valent elektronu var, lakin bu valent elektronunu itirir. Beləliklə onun oksidləşmə dərəcəsi 1-0, yəni müsbət 1-ə bərabər olur. Bunu yuxarıda da görmüşdük. Eyni şeyi xlor atomu üçün dedik. Xlorun normalda 7 valent elektronu var, lakin o bənövşəyi rəngli elektronlardan birini götürdü. Buna görə də onun 8 elektronu oldu. Beləliklə 7-8 bizə mənfi 1 oksidləşmə dərəcəsini verir. Yəqin ki, indi niyə tək atomlu ionun oksidləşmə dərəcəsinin onun yükünə bərabər olduğunu başa düşdünüz. Ana şeylə rəngli elektronlara nə baş verdiyini başa düşdük. Gəlin ində elektron tənliyini yazıb oksidləşdirici və reduksiya edici maddələrin nə olduğuna öyrənək. Gəlin reaksiyanı hissələrə ayıraq. Beləliklə, burada 2 natrium atomumuzun olduğunu görürük. Bura 2 natrium yazaq. Bura baxanda görürük ki, bu 2 natrium atomu 2 natrium ionuna çevrilir. Deməli, sağda 2 natrium ionumuz var. Bu natrium atomlarının hər biri elektron itirərək natrium ionuna çevrilir. Beləliklə, ümumilikdə 2 elektronumuzu itirdik. Bu elektronları bənövşəyi ilə göstərəcəm. Natrium 2 elektron itirir. Bu oksidləşmə reaksiyasıdır, çünki burada elektron itiririk. İndi redüksiya reaksiyasını yazacağıq. Xlor molekulu bənəşəyi rəngli bu 2 elektronu götürür. Bənövşəyi rəngli bu 2 elektronu bura verəcək. Xlor molekulu onları götürdü və bu da xlor atomlarını xlor anionlarına çevirdi. Beləliklə, burada 2 xlor anionumuz var. Bu sağ tərəfdəki 2 xlor anionumuzdur. Beləliklə, sol tərəfə bu 2 elektron əlavə olunur. Burada elektron qəbul edilir. Buna görə də bu reduksiya reaksiyasıdır. Bu 2 elektron tənliyini bir-birinə əlavə etsək, əsl oksidləşmə-reduksiya reaksiyasını əldə etməliyik. Çünki bu 2 elektron ixtisar olunacaq. Bunlar əslində eyni elektronlardır. Natrium tərəfindən itirilən bənövşəyi rəngli bu 2 elektron xlorun qəbul etdiyi elektronlarla eynidir. Buradakı bütün reaqentləri əlavə edərək 2 natrium məkki xlor qazını əldə edirik. Məhsul olaraq 2 natrium xlorid əldə edirik. Bu bizim balanslaşdırılmış oksidləşmə-reduksiya reaksiyamızdır. İndi oksidləşdirici və reduksiya edici maddələrimizi müəyyənləşdirə bilərik. Bu iki yolun ikisini də yoxlamağımız önəmlidir. Bu terminləri qarışdırmamağımız üçün bunları yoxlamağımız vacibdir. Beləliklə natrium oksidləşir və natrium oksidləşərək xlorun redüksiya olunması üçün 2 elektron verir. Buna görə də natriumun xlorun redüksiya olunması üçün bir vasitə olduğunu, yəni redüksiya edici maddə olduğunu deyə bilərik. Gəlin bunu yazaq. Burada natrium oksidləşməsinə baxmayaraq redüksiya edici maddədir. Natrium 2 elektron verərək xlorun reduksiya olunmasına təkan verir. Xlor isə reduksiya məruz qalaraq 2 natrium atomundan elektronları qəbul edir. Bu natriumun oksidləşməsinə səbəb olur. Deməli, xlor natriumun oksidləşməsi üçün vasitədir. Yəni oksidləşdirici maddədir. Bunu qırmızı ilə yazım. Xlor oksidləşdirici maddədir. Bu çox vaxt şagirdləri çaşdırır. Çünki natrium özü oksidləşir. Am əslində bu redüksiya edicidir. Xlor redüksiya olunur. Ancaq əslində oksidləşdirici maddədir. Lakin bu elektronların eyni olduğu görünür. Natriumun itirdiyi elektronlar xlorun əldə etdiyi elektronlardır. Bu natriumun redüksiya edici maddə olmasına və eyni zamanda xlorun oksidləşdirici maddə olmasına səbəb olur. Deməli, oksidləşmə dərəcələrini təyin edib bu iki qaydaya uyğun olaraq Oksidləşdirici və redüksiya edici maddələri müəyyən edə bilərsiniz.